AXCP Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlı narkotiklə şərlənərək həbs olunub. Mayın 8-də Yasamal rayon məhkəməsində gənc fəal barəsində ilkin istintaq dövrü üçün 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Orxan Baxışlıya qarşı Cinayət Məcəlləsinin 234.4.3 satış məqsədi ilə külli miqdarda narkotik maddəsi ilə ittiham irəli sürülüb. Orxan Baxışlı May ayının 6-da metronun Elmər Akademiyası stansiyası yaxınlığındakı parkda mülki geyimlər tərəfindən oğurlanmış, xeyli müddət onun yeri barədə heç bir məlumat olmamışdı. Sonradan onun Yasamal rayonu polis idarəsində saxlandığı bəlli oldu. AXCP sədri Əli Kərimli gənc fəal həbsə münasibət bildirərək vurğulayıb ki, Orxan Baxışlı mayın 3-də beynəlxalq söz azadlığı müdafiəsi gündə qətli yetirmiş jurnalist. İlmar Hüseynovun məzarı başında etdiyi çıxışdan görə şərlənib. Cəhbətçi gənc həmin çıxışında İlmar Hüseynovun Əliyev hökuməti tərəfindən qətli edildiyini bildirdi.